Serbest gün söküntüsü de kanunsuzdur. Bir grup korrupsiyoner memurun özü için, öz lahiyeleridir, planlarıdır. Axı biz bilirik ki, bizə anladılar ki, dövlət ehtiyacları üçün söylüdür. Dövlət ehtiyacı 4 halda olur. 4 halda bu halların heç biri bu əraziyə dəxili yoxdur. Burada sökmək istəyirlər özləri üçün restoranlar tikməyə, novostroykalar tikməyə, butik otellər tikəcəklər, bahalı ticaret mərkəzləri tikəcəklər və bizi də qəpik quruş verərək buradan çıxartmağa çalışırlar. Bir var ki, bazar qiymətinə uyğun versinlər o torpaqların dövlət ehtiyacları üçün alınması haqqında. Biz qanunsuz heç nə istəmirik. Biz hər şeyi qanun çərçivəsində istəyirik. Şəhərin mərkəzində necə özbaşınalıq etmək olar və xalqı necə incitmək olar? Görünən odur ki, bu dırnaqarası sillərə yiyələnmək istəyən hər bir vətəndaş Bakı Şəhər İcra Hakimiyyətində təcrübə keçməlidir. Şəhərimiz günü-gündən gözəlləşir. Parklar salınır. Yalnız müvəqqəti narazılığa görə üzr istəyirik yazılarının arxasında yaşayan sovetski sakinləri isə illərlə incidilir. Belə ki, xəbərdarlıq edilmədən evlərindən atılan sovetski sakinlərinin qanunsuz, sifarişli və satılmış məhkəmələrdə də heç bir şansı qalmır. Sovetski sakinlərinə məhkəmənin keçirilməsi ilə bağlı nə öncədən xəbərdarlıq edilir, nə də bir məlumat verilir. Bunların əvəzində isə evdə olmayan sakinlərin əşyaları qarışıq evləri sökülür. İşıqları, suları, qazları kəsilir. Bir sözlə, Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov və Maliyyə Nəzarəti Xidmətinin rəhbəri Cavanşir Yusifov birlikdə sovetski cəmatını öz evlərindən çıxarmaq üçün bütün yolları əl atır. Mənim evim qanunsuz şəkildə söküldü. Sökülməmişdən əvvəl məni yasamalarının 26-cı polis bölməsinin əməkdaşları, onların rəisi və Yasama rayonu sahə müvəkkillərin rəisi Ələkbər familiyasını bilmirəm. Məni polis bölməsinə dəvət elədilər. 15 dəqiqəlik izahat yazırsan, 15 dəqiqədən sonra səni buraxırıq. Mən və mənim oğlumu Yasama rayonu 26-cı polis bölməsinə apardılar. 11-in yarısı səhər səhər. Bir də 5-in 20 dəqiqə işləmiş, o vaxt məni buraxdılar. Mən gəldim, gördüm ki, mənim evim yoxdur, qanunsuz şəkildə söküblər. Orada iştirak edən şəxslər, Yasama rayonu icra hakimiyyətinin işçiləri idi, mavinləri idi, polis, Yasama rayonu polis əməkdaşları idi, Bakı Sovetinin əməkdaşları idi və mənim qızım küçədə atılmış əşyaların, mebellərin, uşağım, qızım o vəziyyətdə dayanmışdı, palçığın, soyuğun içində. Evimi sökülən ərəfədə qonşularım xahiş elədilər ki, polis əməkdaşlarına icazə verin, bəs mənim qızımla evi boşaldaq, buraxmadılar. Mənim evimi tam şəkildə polis və tanımadığım adamlar evimi boşaldıblar, hamısını da çörə atıblar və qızımı da qoymadılar içəri. Gecə saat 12 yerdən mən boşaldılan əşyalarımın içinə baxış zaman, keçirdiyim zaman mənə məxsus, ailəmə məxsus, mənim dünyasını dəyişmiş, həyat yoldaşıma məxsus, anama məxsus olan qızıl ziyniyyət əşyaları və qızıma aid, qızımın üçün aldığım cəyizlərini, qızıl ziyniyyət əşyalarından başqa gümüş qaşıqlar və bir sıra əşyalar yox idi. Mən dəfələrlə Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinə, Prokuraturaya, Bakı Sovetinə, Milli Məclisə məktublar yazmışam və heç bir reaksiya yoxdur. Mənə heç bir kompensasiya ödənilmədi, nə kira pulu verildi, nə də söktülər, elə də qoyub çıxıb getdilər. Mən 4 aydır, bu barədə mən neçə dəfə dəfələrlə icra hakimiyyətini məlumatlandırmışam ki, mən küçədə qalmışam. Məni sökülən ərəfədə adətən götürülən vətəndaşları 2-3 aylıq kira pulu ilə təmin edirlər. Mən nə onu təmin etdilər, nə də ki, mənim dağılmış əşyalarımın indiyəcən nə pulunu verirlər, nə də ki, mənə bir yer yur verirlər ki, mən gedim ev alana kimi qalım. Sonra başladılar işığı, suyu kəsməyə. Bir gün yandırırdılar, bir gün söndürürdülər. Gəl, biz də biraz haray səsimizi qaldırdıq, tezdəndən bərpa edirdilər. Yenə bax, 2 ildir qalmışıq bu cür söküntülərdə, dağıntılarda, zircibilliyin içində. Başa düşmək olmur ki, nə günah sahibi. Deyirlər, mütləq köçməlisiniz buradan. Demək, vəziyyət necədir? Bunlar ki, bizi 2018-ci ilin mayından zor gücünə buradan sürüyüb çıxartmaq istədilər və gördülər ki, bir çox vətəndaşlar çıxmır, o cümlədən biz. Bunlar bizi qeyri-qanunu verdilər məhkəmələrə.
Bizim də xəbərimiz olmadan bizi verdilər məhkəməyə və bizim xəbərimiz yox idi. Və bir Tamila Məmmədova xanımın evinə icra məmuru dirənəndə qərarla ki, artıq sən 10 gün ərzində evi boşaltmalısan və bizə məlum oldu ki, bizim hamımızı qeyri-qanunu veriblər məhkəmələrə. Biz getdik inzibati məhkəmədə gördük ki, hamımıza bizə xəbərdarlıq olunmadan, məktub göndərilmədən hamımızın haqqında məhkəmə qərarları çıxıb və bəzilərimiz haqqında o məhkəmə qərarı var idi, bəzilərimizin isə prosesi davam eləməkdə idi. Və məlum oldu ki, bəli, məhkəmələr də icranın sifarişi ilə qərarlar qəbul edirlər. Hələ bugünkü günə qədər məhkəmələri udan olmayıb. İnzibati İqtisad Məhkəməsində hamımız uduzduq, apellyasiya məhkəməsinə getdik, apellyasiyada da bir çoxumuz uduzmuşuq və o cümlədən bəziləri Ali Məhkəməni uduzublar, artıq bəziləri haqqında qərar da çıxıb Ali Məhkəmədən. Yəni sifarişlə, dövlət sifarişi tərəfindən, icra məmurları tərəfindən sifarişlə yerinə yetirilir məhkəmələr. Nəyə görə mən bunun sifarişdə olmağını bir daha əminliklə təsdiqləyirəm? Ona görə ki, Yasamal İcra Hakimiyyəti Mavini Ramin İsrafilov şəxsən mənim haqqımda qeyd etdi ki, Səbinə xanımın da bilirik məhkəməsi filan tarixdə də apellyasiya məhkəmədə hakim Mirzə Tağzadə də tapşırmışıq, məhkəmənin sədrinə də tapşırmışıq, hakimə də tapşırmışıq, bir prosesə onun haqqında qərar qəbul edəcək. Mən çox xahiş edirəm hüquq mühafizə orqanlarından, hal-hazırda bizim Respublika prokuroru dəyişib, Kamran Əliyev gəlib, Kamran Əliyevdən çox xahiş edirəm vəziyyəti nəzarətə götürsün. Bu qanunsuz məhkəmələr haqqında bunlar bir tədbir görsünlər. Fikrət Əmirovun nazirində biz 2 dəfə, 3 dəfə dəfələrlə olmuşuq, şikayətə getmişik. Zülfəli İsmailov, Bakı Şəhər İcra Hakimiyyətinin Nəzarət Təftiş Şöbəsinin rəisi, həmin günü görüntülərdə də var, qırmızı-qırmızı yalan danışaraq üzümüzə durur ki, vətəndaşın pulu onun kartına oturulub. Bunlar yalan danışmaqda bu məmurlar çox məşhurdurlar. İstər icra başçısı, onun mavinləri, Bakı Şəhər baş Eldar Əzizov, hamısı yalan danışmaqda bunlar məşhurdurlar. Bunlar ancaq yalan manyakıdırlar. Elə gözəl vətəndaşa yalanlar danışırlar ki, məhtəl qalırsan ki, bunların yalanlarının qarşısında məhtəl qalırsan. Necə qırmızı-qırmızı bunlar yalanlar danışırlar. Hamısı da əsasız, vətəndaşı ancaq işləri, gücləri alladmaqdır. Mən bugünkü gün Kamran Əliyevdən çox xahiş edirəm ki, bütün bu Sovetskidəki vəziyyəti öz nəzarətinə götür. Bu məmurlar elə bil ki, Allaha ağır gedməsin, Əzrail olub düşüblər bu sadə vətəndaşların canına. Bu nə deməkdir?